Yaponiyanın baş naziri Fumio Kishida ictimaiyyət qarşısında çıxış edən zaman güclü partlayış eşidilib. Hadisə Yaponiyanın cənubundakı Vakayama şəhərində hökumət başçısı çıxışına başlamağa hazırlaşarkən baş verib. Kishida nitqinə başlamadan öncə təqribən 20 yaşındakı naməlum şəxs əraziyə tüstü bombasına bənzəyən əşya atıb. Həmin şəxs təhlükəsizlik qüvvələri tərəfindən saxlanılıb, insident baş verən zaman ərazidə yüzlərlə insan olub. Partlayış nəticəsində xəsarət alanların olub olmadığı isə hələlik məlum deyil. Kişi də isə heç bir xəsarət almayıb, o dərhal ərazidən uzaqlaşdırılıb.